bax qara, gör necə yağır. Çıxsan bayıra, məni də çağır. Bolmatda qar yağır, bolluq olsun. Çöldə yox ha, məhz Bolmatda bol qarımız var. Beləliklə, hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Bugün həftənin 4-cü günü, da-da-da-dam, sabah cümə günü, ba-ba-ba-bam və bir qız gedəcək, da-da-da-dam. Ay, belə həmişə yaxşı olun, yeni il ərəfəsindəyik, 2020-ci ili qarşılamağa hazırlaşırıq və bütün evlərdə bu dəqiqə tədarük edir. Amma ən çox sevinən kim olur? Balacalar. Çünki evdə yolkalar qurulur, canım sizə desin, hədiyələr gözləyir bizim dostlarımız. Hədiyə demişkən, bizim də verilişimizdə hədiyələr boldur. Cehiz uğrunda qızlarımız yarışır. İndi siz birazdana baxın, mən deyəcəm, niyə yarışırlar. Onlar cehiz uğrunda yarışırlar. Şaxta babanın poxçasını oxşartdım, belə döşək görmüsən? Münasibətlər gərginləşir. Ay, qırğın gedir burdan. Qaynananın rəyi qızları məyus etdi. Ay, qız, bu nədir ki, bunu çatdıra bilmədiniz? Əksanə göz yaşlarına boğuldu. Niyə ağlıyırsan ki? İnaxam, o anasız böyüyür. Bəs yaylıq kimin oldu? Mən bugün heç kimə yaylıq verməzdim. Biləcəksiniz. Bütün bunlar birazdan beş gəlində. Bəli, biz Bolmatdayıq və cehizimiz bizim, bilirsiniz ki, Qaracadandı. Canım sizə desin, bizim evdəndi. Baş sponsorumuz Patron Günə Baxan tumlarındandı. Davam edim ya, yox. Maşallah, sponsorların sayı çox, hədiyələr bol. Odur ki, hər birinə təşəkkür edirəm. Qızlar, necəsiz? Çox sağ olun, yaxşıyım. Yaxşı, sənə necə qəşəyə yaraşır? Santa Claus. 2019-cu il. Sənə uğur gətirdi ya, yox, sadəcə, hə, yox? Xeyr. Sən, Əksanə? Belə, orta. Sən, Fatma. İlin axırında, çünki beş gəlinə qatıldı, onun üçün uğurdu və buyur. Xeyr, mənə də gətirmədi, ən böyük itkiyim anam oldu. Ay, anan dünyasını dəyişdi. 2019-cu ildə, bəli. Ən böyük itkisi. Doğrudan da, anadan böyük bir itki, valideyindən böyük itki yoxdur, Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Belə, amma nə etmək olar, bu həyatdır, biz yaşamaqda davam edirik və yaşadıqca da bütün o çətinlikləri görməliyik ki, mübariz olaq. Bəli, mübarizə aparmaq üçün biz nə etməliyik, güləriz olmalıyıq, pozitiv olmalıyıq, çünki siz ən pozitiv verilişdəsiniz. Qızlar, tapşırığımız belədir. Deməli, artıq yeni ildən danışdıqsa, sizin də bu yeni il aksesuarlarınız, belə deyək də, həm başınızda, həm belə örtük kimi, belə şərf kimi də sinənizi bağlamışsınız. Elə isə qollarınızı da çırmalayıb, yolka qurmalısınız. Yolka kimi də geyinmişəm bugün. Ay, sağ ol. Yolka kimi də geyinmişsən, yaşıl. İndi gəlin, belə eləyək də. İki ağ yolkamız var, qarlıdır da, belə deyək. İki də qəşək şam ağacılar olur. Belə şam ağacı, şatır keçi. Qəşək yam yaşıldır. Baxın, elə belə deyil, gözə yarı deyil. Orada riyazi formullar var. Onları da nəzərdən keçirin. Anlada bildim. Vaxt vermirik. Sizin ixtiyarınızdadır. Onsa bitəcək də. Ora kimi getməyəcək ki. 1-2-3 belə gördük, quruldu. Elə isə başlayın, görək kimin yolkası necə olacaq. Amma bu işə burada çalışan mütəxəssis baxacaq Könül xanım. Odur ki, diqqətli olun, könlünüzə uyğun yolka qurun.
Beləliklə, bəzəmişik yolkamızı. Gözləyirik biz qarqızı. Yox, belə bu yolkanın yanında dursam, mən bir 5 il qarqız gözləyərəm. Özüm də elə qarıyaram, qalaram bu yolkanın dibində. Ona görə ki, yolkalar hamısı, belə deyək də, yolka görmüşük ki, belə olsun, şux olsun. Bizim yolkalar, bax, belə dayanıb, biri belə dayanıb, qocalıblar. Artıq qocalıb bizim yolkalar. Ona görə ki, düz qurulmadı, hək Önül xanım, düzgün. Hansı heç olmasa bir bağlaca o tərəfdə müşahidə edəndə hardasa yolkaya bənziyir. Kənardan baxanda birinci ağ yolka mən də dedim. Daha uyğundur. Amma ikinci ilə üçüncü ürəyə girib. Bəs bu necə? Biraz da bu yaxşıdır. Biraz da birinci bu. Bəli. Deməli, sadəcə ağ yolkalarımız ağ günə çıxdı. Bunlar da elə belə qaldı, elə? Yəni, iki qızın yolkasını seçmək mümkündür. Həm bəli. Gülnar, həm də Fatma fərqləndi. 4 qızdan ikimiz yaxşı qurduq. Qalanları isə bilmirəm, qura bilmədiklərindən mi, yoxsa biraz həyəcanlı olduqlarından mı yolkalarını qura bilməmişdilər. Bilmirəm, Bakıya qar yağacaq. Lap Namiq Qaraçuxurlunun mahnısı yadıma düşür. Deyirlər, qar yağacaq. Amma bu olmaqda, deyəsə, artıq qar var. Yeni iliniz mübarək. İki qızımızın əl işi gedəcək heç nə, kremlə. Deyir, bəzənmişdir yolkalar, onların da sözü var. Amma çox təəssüf ki, mənim yolkamın sözü olmadı deməyə, çünki düzgün qurmamışdım. Bəli, bugün biz yolka qurduq, çox maraqlı idi, çox xoşuma gəldi. Amma mən dəmirlərin rənginə fikir vermədim, ona görə də əyri qurmuşdum. Səhv qurdum yolkanı, təəssüf ki, alınmadı. Ay, qırğın gedir burada, mətbəximizdə qırğındır. Nə məsələdir? Deməli, qızlar dedi ki, nə olar, bizə də bir sərbəst mətbəx verin də. Niyə? Digər qızlar, iştirakçılar həmişə sərbəst özləri istədiyi kimi hazırlayırlar. Biz də dedik, da yeni il ərəfəsidir. Bir yeni il gəlməmişdən öncə paytaxt salatı edək. Həm də bizim tarlanın yaşıl qaroxundan, noxudundan, canım sizdən istifadə edək. Orada o balaca duzlu xiyarlar var, ondan da istifadə edək. İndiki bu, belə deyək də, təzə, o yaşıl xiyarların dadı belə bir cürədir də. Deyir, həmişə, bilsəz, hər şey mövsümü olanda yaxşıdır. O xiyarın ki, o ətri, dadı, tamı yayda yaxşı alınır. Həmçinin də pomidorun. Ona görə ilə biz bizim tarlanın turşu xiyarlarından istifadə edirik. O biri xiyarı qatsaq, mən bilmirəm, mazut dadı verər. Çünki yaxşı tam deyil, bir də su verir indiki xiyarlar. Amma artıq hər şey hazırdır masamızda. Qızlar, xama da qoymuşuq, mayonez də. Biraz ondan da qata bilərsiniz, biraz bundan istəyirsiniz. Heç ondan da qatmayın, bundan da qatmayın. Yəni, qarışdırmaq. Yumurtadır, başqa da nə var ki, canım istəyirsin. Hər şey var. Bugün yağ məsələsinə bugün Mətanət baxır. Qadasın alım supersunun. Necə? Salata yağ qatır. İlk dəfə deyilirsə. Aha! Əksanə ilk dəfədir paytaxt salatı edir. Mən sənə bir şey deyim, biz əmək dərsi keçirdik məktəbdə. 3-cü, 4-cü sinifdə. 4-cü sinifdən sərbəst şəkildə. Biz evdən hərəmiz bir şey deyirdi, müəlliməmiz deyirdi. Biriniz bunu gətirin, bunu gətirin. Yığışıb belə bax paytaxt salatı, yəni uşaqlıqdan. Yenə də bizim məktəb, sağ olsun. Aha, ki başlayırıq. Nə başlayırıq? Cəmi qızlar, sizə 10 dəqiqə vaxt verəcəm. Getdik. Nədən başlasınız, nədən istəyirsən? Belə, biz 10 dəqiqə vaxt vermişdik. Mən hələ gəlir ki,
10 dəqiqəmiz artıq yekunlaşmaq üzrədir. Oba, 9-30 saniyəmiz qalır, amma ki, əlavə olaraq, yəqin ki, onun suyunu süzürsən oradan. Yəni, o qar, noxud, yəni yaşıl noxud təkcə sənin üçün deyil də, biləsək ki, 4 qız 4-ü də paylaşdırmalıdır. Belə, həddən artıq mayonez eləmişsən, həddən artıq. Çox tökmüsən də, çox həddən artıq. Qızlar, tərəvəzlər bilinsin. Nəyi unutdunuz, nə qaldı? Dadına, duzuna, tamına, kalbasasına. Baxdınız? Qarıq tökməmişəm, göyərçi tökməmişəm. Göyərçi qalır. Kalbasa neçə almıraq? Burada iki dənəsini hələ doğra görək. Nə göstərir? Nə göstərir? Göstəricimiz, nəticəmiz nədir? Tuzlu xiyar vurdun? Yox. Sənin qabını üstünə qalışmam. Verin də qızlar, tuzlu xiyar verin. Burada, burada, yanında da götürün. Nə istəyirsən? Göyərsin, şüt, göy soğan da vuranda dadlı olur. Belə, ümumilikdə burada nə baş verirsə, aləm deyib bir-birinə. Qızlar çalışırlar ki, 10 dəqiqə vaxt vermişdim, amma 10 dəqiqəmiz çoxdan bitir. 10 dəqiqə deyəsə mənə aid idi, çünki 10 dəqiqə ilə küçü tam hazır oldu. Artıq 12-ci dəqiqədəyik. Qızlar, yekunlaşdırırıq. 15 dəqiqəyə qədər gözləyəcəm. Deməli, beləliklə sizin 3 dəqiqə vaxtınız var. 3 dəqiqədən sonra stop deyəcəm. Qaturuq, tuq qaturuq, bəli, işimizi yekunlaşdırdıq, tez bazar paytaxt salatı hazırladıq. O demək deyil ki, tez bazar əlimizə nə gəldi qatdı, xeyr, nə gedir, belə artıqlaması ilə də hər bir şey yeri yerində. İdil qızlarınız necə hazırlayıb, onu mən deyə bilmərəm, çünki fərqli işlər görürəm, hələ hətta görünüşü, hə, İlmirə xanım, rəngi, rufu, ona görə də başlayaq da, başlayaq bizim Fatmadan. Dərə təpə düz gedir, bir təpə düzəldib, süfrəmizə qoyaq. Yaxşı düzəldib, dadını deyə bilmərəm, amma görünüşü yaxşıdır. Altı yumurta, üstü yumurta, salatdan çox yumurta dadır. O qədər iri doğramışdın, kartof nə böyürükdə, nə bilim, nə balaca, belə də görkəmsiz bir şey olmuşdu. Əlinizlə doldurduqca sütunları uclarına qədər dedin ki, bura sırılanda bura boş qalmasın. Ay, biz bu nədir ki, bunu çatdıra bilmədiniz? 3-4 dənə tikişdir də. Bu nə idi? Bir əl boyda döşək idi. Onun olacağı nə idi ki, sırıya bilmədi, nə sanır? Evinizdə döşək sırmayıb var mı? Görməmsənmi? Ən azından səni elətdirməsələr də gözünlə görübsən ki, necə olur də? Niyə ağlayırsan ki? İlmə xam, o anasız böyüyüb. Anasız böyüyüb, Allah ömür versin, böyüyübdür, daha ona məsələ özü anadırsa, ağlamalı heç nə yoxdur. Kimin anası yanında durur? Heç kimin, mükəmmə. Bütün bunlar birazdan beş gəlində. Yumurta, üstü yumurta, salatdan çox yumurta dadır. O qədər iri doğramışdın, kartof nə böyürükdə, nə bilim, nə balaca, belə də görkəmsiz bir şey olmuşdu. Əlinizlə doldurduqca sütunları uclarına qədər dedin ki, bura sırılanda bura boş qalmasın. Ay, biz bu nədir ki, bunu çatdıra bilmədiniz? 3-4 dənə tikişdir də. Bu nə idi? Bir əl boyda döşək idi. Onun olacağı nə idi ki, sırıya bilmədi, nə sanır? Evinizdə döşək sırmayıb var mı? Görməmsənmi? Ən azından səni elətdirməsələr də gözünlə görübsən ki, necə olur da? Oxulmur. Niyə ağlayırsan ki? İlmə xam, o anasız böyüyüb. Anasız böyüyüb, Allah ömür versin, böyüyübdür, daha ona məsələ özü anadırsa, ağlamalı heç nə yoxdur. Kimin anası yanında durur? Heç kimin, mükəmmə.
Bütün bunlar birazdan beş gəlində. Süfrə demişkən, bax bizim bu masamızın üzərindəki süfrə Karaca'dandır. Əziz xanımlar, Karaca'da möhtəşəm bir kampaniya keçirilir. Bu yeni il kampaniyasıdır. Deməli, nədir məsələ? 150 manatlıq alış-veriş edirsiniz. Bax, bu cür süfrə sizə hədiyə verilir. Yeni il süfrəsidir də, görürsünüz ki, üzərində. Hə, dekoru da var. Baxın, bax, belə bir şeydir. Və xüsusi bir lotereya kuponu da əldə edəcəksiniz. Sonra lotereya yarışı keçirilir. Bilmək olmaz onun içindən nə çıxdı. Bu Karaca'dır. Təəccübləndirəcək sizi. Bilmirəm, indi siz təəccübləndiniz bu salatdan ya yox deyə bilmərəm. Keçək bizim ilk dəfədir. İlk dəfədir ki, hazırlayır. Bilmirəm, niyə ilk dəfə bu neçə illər ərsən? Hə, iş çox iyi eləmişsən. Necə yaşamış? Yaylıqda deyəcəksə, deməli, belə... Həyəcanlandım. Həyəcanlandı, bəli. Sən mayonez vurursan. İkisindən də sivikon da mayonez. Sən? Mayonez vurmuşam. Və sən? Mən də ikisindən bir qaşıq olmaq. Mən bir çay qaşığı da xama atmışam. Bir çay qaşığı. Mən ikisini də qarışdırmışam, qəşəng. Sonra. Sən? Tək çaxam ikisini. O da evi hiss elədi. Hə, bir çay qaşıq. Belə, mən əslində heç mayonez sevmirəm, hələ xama ilə qəçəng oluruq. Dedə baba qaydası ilə. Mən bugün heç kimə yaylıq verməzdim. Niyə? Niyəsini yaylıqda deyərəm. Özüm də şit eləmişəm. Bir dənə Fatımənkini bəyəndim. Nəmin? Açıq deyəcəm, özüm şit eləmişəm. Qıza da şit eləyib, əksanədə də, səndə də. Xeyr, ən yaxşı Fatımənki xoşuma gəldi. Mənimkin dadı pis deyil, özümki xoşuma gəldi, sadəcə bir balacı şit eləmişəm. Ən yaxşı da xırda edib pişirməyəm. Biraz duz döksəm, super eləmişəm. Qərdən deyirsən, belədir. Rəngi də qəşəkdir. Biri deyir şitdi, biri deyir duzludu. İndi görək, indi qaynanamız bizə nə cavab verəcək. Amma yaylıqda da bəzi şeyləri demək istəyirəm. Əksanədə səliqəsiz idi, tikələr böyük idi. Fatma özündən çox əmin danışdı. Dedi, salatım çox gözəl alınıb. Dadına da baxdım, hətta onun salatının. Duzlu idi, heç şey xoşuma gəlmədi. Ümid verəm, ümid edirəm ki, mənim salatım yaxşı olar. Çox sevirəm, sevdiyim bir salatdır, paytaxt salatı. Dadına baxdım. Əslində, qızlardan çox öz salatımın görünüşünü, doğranışını daha çox bəyəndim. Mənə elə gəlir ki, ona yumurtanın sarısını vurmurlar, yəni ağ görürsənməlidir. Hər bir şeyin normasında qatmışdım. Sadəcə bir balaca duzunu az eləmişdim. O da turşu xiyar vurduğum üçün duzunu az tökdüm. Yenə də normal idi. Duzunu bir az artıq vursaydım, lap xoşuma gələrdi. Amma dad baxımından elə bir hamımız şit eləmişdik, bir dənə Fatimənin salatı xoşuma gəldi. Yəni, duzu, hər bir şey, dadı normadaydı. Yaxşı-yaxşı iynənizi saplayın. Aha. Deməli, belə. Çox maraqlı bir tapşırıq olacaq. Əslində, düzdür, indi müasir xanımların heç biri nə döşək sırıyır, amma rayonlarda, bölgələrimizdə bilirəm ki, cəhizlik məhz mütləq olur ki, dəvə yumulmam. Orada bəhsə-bəhsə gedir, deyir, yox, ah qoyunun o qəşək yunundan cəhiz hazırlamaq. Bəlkə burada da var, amma indi, yəni, yenə də qeyd etdiyim kimi, bu müasir zamanədə çətin ki, hansısa qız otursun, başlasın döşək sırmağa və yaxud da ki, yorğan sırısın özü üçün. Çox nadir halda, ola ya olmaya. Amma mən uşaqlıq dövrümdə yadımdadır ki, anam həmişə deyirdi ki, öyrən gələcəkdə lazımdır, heç lazım da olmadı. Bizim verilişin məqsədi qızlara bilmədiklərini öyrətməkdir. Elə də böyük, belə deyək də,
bir şey eləməyəcəklər. Balaca uşaq döşəyidir belə, qəşək-qəşək qızlar. Əslində, bunlar ütülənməli idi, amma evi yoxdur. Biz indi bunları elə dolduracaq ki, elə ütülənmiş kimi olacaq. Bəli. Qızlar, diqqətli olun. Qızların başı qarışıb sapları, iğnəni daha doğrusu saplamağa eşidin. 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 Deməli, belə. Əksana, bayaq soruşurdun ki, bunu necə eləyəcəyik? Bu, bəli, kip doldurulur. Doldurduqca əlinizlə, əlinizlə, baxın, Fatma, əlinizlə doldurduqca sintifonları uclarına qədər edin ki, bura sırılanda bura boş qalmasın. O, çox eybəcər bir şey olur. Yəni, o qədər qəşəng dolğun olmalıdır ki, nə çox belə ki, sırılanda partlamasın, cırılmasın. Yəni, normada. Bunun da qaydasına indi baxacaq. Sırıdıqdan sonra, yəni sırıdıqdan sonra yox, doldurduq. Sonra onun, bax, bu başlıq hissəsi ki, yoxdur, ağız hissəsi. Baxın, elə hazır formada, baxın, baxın, bax, qatlanıb da, artıq qatlanıb. O qat hissəsini qəşə xırda-xırda doğrayır, xırda-xırda. Siz də xırda-xırda tikirsiniz və tikin qutarın, sonra mən sizə deyəcəm, neyinəyəcəksiniz. Beləliklə, deyib başlayın. Vaxt qoşulur, 20 dəqiqə, 20-25 dəqiqə sizə vaxt lazımdır. Doldurmaq, dediyim kimi, doldurduqca o uclara, iki uca elə istiqamətləndirin ki, ucları dolu şəkildə qalsın. Beləliklə, vaxt başladı, getməyə. Aha. Yumurta, salatdan çox yumurta dadır. O qədər iri doğramışdın, kartof nə böyürükdə, nə bilim, nə balaca, belə də görkəmsiz bir şey olmuşdu. Ay, biz bu nədir ki, bunu çatdıra bilmədiniz? 3-4 dənə tikişdi də. Bu nə idi? Bir-biri əl boyda döşəkdi. Onun olacağı nə idi ki, sırıya bilmədi, nə sanır? Evinizdə döşək sırmayıblar mı? Görməmsənmi? Ən azından səni elətdirməsələr də gözünlə görübsən ki, necə olur da? Ağlamayın. Niyə ağlayırsan ki? Naxam, o anasız böyüyüb. Anasız böyüyüb? Allah ömür versin, böyüyübdür. Daha ona, məsələn, özü anadıbsa, ağlamalı heç nə yoxdur. Kimin anası yanında durur? Heç kimi, mükəmmel. Bütün bunlar birazdan beş gəlində. Qızlarımız artıq, belə deyək də, sənə necə rahatdırsa elə tik. Bak, Gülnar görsən, ayaq üstə elədi onu. Sənə necə rahatdırsa, yəni qızlar, bunu eləyin belə. Biz baxaq, görək, qoy qızlar bu başlığı tiksin, bitirsin, sonra sırmaq məsələsinə gedək.
Hə, çünki sırmaq müxtəlif cür olur. Mən müxtəlif cür görmüşəm ki, döşəyi necə sırıyarlar. Ola bilsin ki, qızlar, 20 dəqiqə ərzində siz bitirə bilməyəsiniz. Ona görə də əlavə vaxt verilə bilər. Amma kimsə 20 dəqiqə ərzində tam şəkildə döşəyi bizə təqdim etsə, onda biz yarışı dayandıracağıq. Dəqiqə vaxt verdi. Əslində 20 dəqiqədən də çox, hətta 40 dəqiqəyə yaxın artıq burdayıq. Və dedim, kim birinci işi yekunlaşdırsa, həmin dəqiqədə yarışı dayandırırıq. Beləliklə, iynə sapınızı qoyursunuz kənara. İynə sap qoyulur kənara. Və salam. Çünki Fatma işi bağladı. Yəni, tez işi görmək üçün biz müxtəlif variantlardan istifadə edə bilərdik. Əslində, sən işin yaxşı başlamışdın, bir başlamışdın. Niyə bu qədər ləng etdin, yarım çıx qaldı? Çünki mən, yəni... Amma bura yarışdır. Əsl döşək sırağı kimi edirdim. Niyə ki, o da əsl döşək sırağıdır? Mən onu yorğan sırağına bəlum. Mən deməzdim, yorğan sırağı belə olmur. Yorğan sırağı xırda-xırda-xırda olur. O arası olmur. Ara qoyulmur. Bəli, onlar hamısı xırda-xırda olur. Normal bir şeydir. Yəni, qeyd etdiyim kimi, çox qəşəkdə döşək alındı. O, heç nə, indi parçadandır, parça yuyulur, istifadə olunur. O, ayrı bir şeydir. Və salam, biz işimizi yekunlaşdırdıq. Gətirin, görün. Döşək sırmısınız, hə? Bəli. Sənə demişdilər ki, elə bir dənə iynə vur. Yox, çatdıra bilmədim. Onu da götür. Yəni, iş sayılır. Yəni, çatdıra bilmədim. Sən də eləyə bilmədin. İynə də üstündə. Sən də gətir, görün. Ay, biz bu nədir ki, bunu çatdıra bilmədiniz? 3-4 dənə tikişdi də. Ağzım tikəndə iynəm qırıldı. Vaxtım ona çox getdi. Neyiz? Götür, gətir, görün qızım sən. Bəl, Fatma niyə çatdırıb? Çatdırıb, özü çox səlqəli də tikibdir. Düzdür, birazca bunları yığmış olmasaydı, daha yaxşı olardı. Biraz endi olardı. Bərk çəkməzdi, hə. İynəni bərk çəkmirsən, ona görə bunlar yığışır, yəni sapır. Amma eləmirsən, aferin, yaxşıdır. Biraz qüsur, ona görə mən deyirəm ki, gələcəkdə nəzər alasam. Sapları bərk çəkəndə buralar belə büzülür. Bugünkü işimizdən, düzdür, mən eləməmişəm heç vaxtı. Nənəm həmişə eləyərdi, onun yanında oturanda öyrənmişəm və onun elədiklərini götürmüşəm. Şükür Allaha ki, bacardığım qədər elədim. Gülnar amma çox özündən əmin idi ki, mən bacarıram, falan filan. Amma ki, gördüyü iş yarımçıq idi və hamıdan da tez mən bitirdim. Öyrənirsiniz də bala? Bu balacanın üstündə öyrənirsiniz, böyükünü eləyə bilərsiniz. Gələcəkdə hamının evində yun da var, döşək də var. Elə deyil ki, görünməmiş bir iş olsun. Nəsə, eləyə bilməmişsiniz. Maraqlı oldu. Sadəcə, çox çətin iş idi, ona görə də ən çox da başını tikməkdə çox gecikirdim, gecikdim. Həm o yunları düz ölçüdə götürmək lazım idi. Öhdəsindən gələ bilmədim, çox çətin gəldi mənə. Bəzəmişik, bəzəmişik yolkamızı, ay Elmira xanım. Biz heç onu qura bilmədik, qaldı ki, hələ bəzənməsi, amma iki qızımız onun öhdəsindən tam şəkildə gəldi. Biri Fatma idi, biri də Gülnar. Beləliklə, tamaşaçılarını da diqqətinə çatdırın, biz hal-hazırda yaylıqdayıq, bir qırmızı yaylıq, zərri yaylıq almalıyıq həftənin 4-cü günü üçün.
digər işimiz sərbəst oldu. Yeni il ərəfəsində dedik qızlarımızı bir yoxlayaq görə paytaxt salatını necə hazırlayıb yeni il süfrəsinə, həm də o qəşəng o karacanın süfrəsinə təqdim edəcəklər. Və əlbəttə ki, döşək sırıdıq. Bu da vacibdir, bu da çox önəmlidir ki, qızlarımız bəli. İlk dəfə idi ki, Gülnarı həlbətə çıxmaq şərti ilə Gülnar dedi, mən eləmişəm, amma yenə də Fatma ilk dəfə idi, amma nəsə Gülnarı irəliyə bildi. Gülnar bir dənə tikiş vurmuşdu ortasına. Bu da amma maşallah döşək. Qız cəld tərpəndir. Belə, ümumi işlərimiz budur. Paytaxt salatının dadına baxdınız. Ən yaxşı kimdə idi? Bax, düzünü deyir. Ən yaxşı özümdə idi. Özündə idi. Fatimədə, məncə də Fatimədə. Fatimədə yaxşı idi. Mən görünüşünü, rəngini, öz salatımı bəyəndim, amma dad olaraq Fatimənin salatını. Fatimənin salatını. Gülnar, sən bəyəndin? Mən duzdu bildim. Fatmanın salatını duzdu hissettin. Sən duz hissetmədin Fatmədə. Xeyr, mən. Bəs sən kimin salatını bəyəndin? Mən ilk dəfədə eləyirəm, öz salatımı bəyəndim. Düzdür, çox böyük bir doğramışdı. İlk dəfə idi. Məncə Səncə yaxşıdır. Bəs qızlarda? Qızlarda Fatmanın. Fatmanın salatı. Səliqəli. Yəni sən öyrəndin də. Əslində bax Əksanə ilk dəfə elədin və sən bildin ki, çünki Əksanə başlayanda ki, bunu necə başlayırlar? Nədən başlayır? Eləməyib, amma yaxşıdır da burada öyrəndin və bildin ki, yəni qızların əlinə baxıb daha da yaxşı eləyə bilərsən. Eləyib sənə dedi. Hələ Fatma dedi ki, bax mənim əlimə, mən gör necə eləyirəm. Gərək xırda-xırda eləyərin. Eybi yoxdur. Yavaş-yavaş öyrənəcəksən. Belə digər işləri də Elmira xanım artıq bildi. İndi qalır ki, bizim qiymətləndirməyimiz görək doğrudanmı Fatmanın salatı duzlu idi, yoxsa necə idi ay Elmira xanım? Yox, deməzdim. Aha. Yaxşı idi. Fatmanın salatı yaxşı idi. Mən bəyəndim. Çox sağ olun. Dadı da, duzu da hamısı yerində idi. Hətta birinci dəfə idi ki, mən mayonezlə xamanı qarışdırırdım. Birinci dəfə elədim onu. Yaxşı. Onu bilmirdim necə olacaqsa. Bəyəndim. Gülnarda yumurta dadırdı. O yumurtanın içini bütün səpmişdi. Üstünə o yumurta sarısı dadırdı. Dekor veribsən amma altı yumurta, üstü yumurta. Salatdan çox yumurta dadır. Mən ancaq belə görmüşdüm. Ona xoşuma gəlmədi, nəsə. Qız da pis deyildi, özü demişkən. Dadı babatıdır. Amma o qədər iri doğramışdın, kartof nə böyürüldə, nə bilim, nə balaca, belə də görkəmsiz bir şey olmuşdu. Amma dadı yaxşı idi əksanəndə, prosto kartoşka böyük idi deyənə, onun bir tadı gəldi biraz. Söhbət deyil. Belə də bəyənmədim, yəni o əl qabiliyyətini bəyənmədim qızım. Belə də orta babıdır, deməzdim çox pisdir. Mən də pis deyildi. Dərimdə xeylaq ilərləyişiz olunur. Aha. Sağ ol, minnətdarım. Bax, ilərləyiş var. Mətən xan, bir şey demək istəyirəm. Siz biz paytaxt salatını hazırlayanda, orada siz bizə o vaxt verdiniz. Və vaxtdan əlavə də bizə vaxt verdiniz. Gördüm ki, çatdırmışsınız, dedim hamınız eləyəsiniz. Amma bu günlər özü dedi ki, mən qutardım birinci. Dedi də orada, bəli. Amma sonra biz dekor verəndə, bu götürdü, başladı orada doğrayıb, içinə qatmağa. Ya o şey düzgün deyil axı burada. Yox, doğramadım. Markov doğradı, biraz içinə əlavə. Çox idi, mayonezin çox əlmişdi. Həm əlavə elədi, içinə qarışdırdı. O amma Elmir xanım, bəyəndinizmi Gülnarın yeməyini? Yox, daha doğrusu salatını. Özü çox az eləmişdi, bir belə eləmişdi. Az eləməmişdim, prosto boşqaba, yəni servizi az qoymuşdum. Niyə? Yəni, heyfim gəlirdi. Heyfim gəlmədi, prosto deyə çox da belə arşıdaşdı istəmədi. Yəni, bir də istəmirəm. Səhəli gəli şəkildə qoymuşdum. Bir damcı bir şey qoymuşdum. Onun da üstünü yumurta ilə doldurmuşdum. Ona görə o yumurta dadırdı. Elə bir ki, yumurtanın içini yeyirsən. Bəlkə də, ancaq mən doğranışı da xırdaydı, ondan sonra... Nə olsun? Bütün içinin qatqıları, hamısı xırda çərgəli. Dadı ki, yaxşı deyildi. Bir də qızlar, çox üzr istəmir, Maxan. Biz ki, deyəndə stop, vaxt bitdi. Bəli, adamı siz təsir edin. Olmaz, bəli, mən də səninlə razıyam. Əslində... Ancaq mən heç nə əlavə eləmədim. Görsən, qızlar, üçün deyir. Üçün qabağında doğrayır, topdan üstündür. Mən o yumurtamı soydum. Yumurta deyildi, qaroq da qoymuş, istəyirdi, hələ hətta qaroq da istəyirdi. Qaroq mən istərdim, tökmədim ki. Ha, gəldik döşəklərə. O nə idi? Bir-birə əl boyda döşəkdi. On olacağı nə idi ki, sırya bilmədi, nə qısa nə?
Niyə eləyə bilmədin qızım? Əslində, bəlkə tez ola bilərdi, mənim iynəm qırıldı, biraz vaxtım onda bir də bilmirdi, hələ mən nə qədər ona başını dikməyə kömək etdim, hələ göstərdim nəyə necə eləmək lazımdır. Bilsəydi, bəlkə də tez nəsə eləyə bilərdi. İlk dəfə də anlayışı yox idi. Bir də iynələr də ki, maşallah. Niyə anlayışın yoxdur? Evinizdə döşək sırmayıblar mı? Görməmsənmi? Ən azından səni elətdirməsələr də gözünlə görübsən ki, necə olur da? Görməyib də şurasındadır. Döşəkdə yatmırsan. Nə oldu sənə? Nə oldu sənə? Ha? Nə oldu sənə qızım? Elma xanımın sualı səni belə sarsıtdı. Niyə? Yəni demək istəyirəm ki, evimizdə qohumun, əqraban, bacın, anan sırıyıblar, atıblar altına. Sən görmüyübsən mi nədir? Ağlamayın. Niyə ağlayırsan ki? Elma xanım, o anasız böyüyüb. O... Nə olar, anasız böyüyüb, bacısı eləmiş olar, xalası eləmiş olar, bibisi eləmiş olar. Yəni... İnsanlıqda hamımız evdə yaşayırıq. Anasız böyüyübdür. Allah ömür versin, böyüyübdür. Daha ona, məsələn, özü anadırsa, ona ağlamalı heç nə yoxdur. Niyə ağlayırsan? Həyat belədir də, kimin anası yanında durur? Heç kimi, möhkəm. Elədir də. Elə şey ağlama. Ağlama elə şeyə, möhkəm ol. Niyə ağlayırsan? Sən özün qısad anasan. Sən Nərmin. Mənim əslində anam həmişə döşəklə, yorğanla məşğul olub, amma fikir verməmişəm. Mən Mətanət xanım örgətdikcə fikir verirdim. Sən harada lazım olur insana? Çətin gəldi. Çox çətin gəldi, valla. Orada çətin bir şey yoxdur. Dörd dənə tikiş gedirsən. Bir dəfə, biz iki dəfə bizə öyrənəcəksin. Sən Gülnar, heç gözləməzdim səninlə. Əslində, mən sıramışam. Mən döşəyi istədim, ölçülərini eyni götürüm. O vaxt apardı biraz. Yəni, oradan-buradan istəmədim götürüm. Küncləri doldurmuşdum, ölçü ilə işləmək istədim. O da elə oldu ki... Heç bir şeyini eləyəmədi. Ha, eləyə bilmədi. Nə istəyirsən elə? Bütün pambuqan səndə. Səbəb nəticəni dəyişmədi. Düzdür. Yenə səndə də, Nərmində də, Əksanədə də eyni vəziyyətidir. Çatdıra bilmədim. Bugün yaylıq. Kimə çatır? Fatiməyə. Fatımə bugün üçünü də yaxşı eləyib. Həm salatı, həm bolmatı, həm də döşək. Bolmatı, Mətanət xanım, mən də əziyyət çəkmişdim. Yəni, yolka birinci səfərdə qurmama baxmayaraq bitirdim. Gəl Fatımə. Gəl yardımda, salat bəyərməyib, döşək yardımcıq. Ay, çox sağ ol. Bək əyələdim, Fatımə. Desə yıxmaq istəyirlər. Çox sağ olun, təşəkkür edirəm. Oho! Beş gəlinə baxın, görün nələr olacaq. Qızların həmrəylik nümayişi. İş görürsünüz? Mən də qab yuyurdum orada. Gərginliklər unuduldu. Hüseyin canını yiyərəm. Hamı can deyib can eşitdi. Nə ana var evdə, nə ata var evdə. Göz yaşları sevincə çevrildi. İllər ötsə belə insan valideynini unutmur. Baxın, çox maraqlı olacaq. Papağım necədir, yaxşıdır? Bütün bunlar sabah saat 13.45-də 5 gəlin. Ardı var İlmira xanım. Xeyr, bu qədər. Bu qədər, beləliklə. Təşəkkür edirəm. Həftənin 4-cü günü. Biz bugün həftəni necə yekunlaşdırırıq? Yəni, bugünə olan nəticə belədir ki, löfəyə baxıram da, o tərəfə baxanda. Fatma 3 yaylıq, oho, superdir. Nərmin 1 yaylıq dünən qazandı. Birinci, ikinci günün ard-arda yaylığı günlara gəldi və Elmirə xanım demişkən, çox arxayım düşdü, həmişə belə deyir Elmirə xanım. Çox təəssüf edirəm, Əksanə, bir yaylıq, cəmi bir yaylıq bazar ertəsi almışsan. Yəni, bu üç gün ərzində fəaliyyətsizsən, biraz özünü toparla. Sabah cümə günü və görək başımıza nə iş gəlir. Əslində, sabah biz bir fərqlilik etmək istəyirik. Demirəm nədir. Qoy gedək bir istədiyimiz məkana çataq. Görəcəksiniz. Salamat qalın. Salam.